Levin, where's mouse? Where's mouse? Good job. Where's frog? Yes. Where's egg? Egg. Egg. Yay, good job. Where's dirty pig? Dirty pig. Yeah, ew. Frog, yes, frog. Where's second frog? Yay, good job. Where's cat? Mommy cat. No, it's a baby cat. Mommy cat, good job. Oturdum. Deyir ki otur, ben bunu sağlarım. Bak. Yay, good job, Levin. Well done. You did it. High five. Çak çak çak. Give a kiss, Levin. Hele. Böyle bak. Birdenbire hayatımın tümü oldum. Gecelerime gün gibi doldum. Gidersen bir gün bir üzülür çok. Hayatımın tümü oldum. Gecelerime gün gibi doldum. Gidersen bir gün bir kırılır çok. Levin, what color is it? Purple. Yes, purple. What color is it? What color is it? Green. Yes, green. Good job. She calls me day and night. I'm sorry, girl, you just don't make me feel right. I never meant to make you cry. You were right. Just leave me be. I'm not gonna put up a fight. But it's not. Biraz plastilinden oynadık. Gördünüz. Elimden gelen düzelttim. Sonra indi Levin biraz kuk istedim bende. Mən de kuk əvəzini smetanla çörək yedizdirdim. Bilmem bilirsiniz yoksa yok. Mən Levin'e gün ərzində 2 kusoktan artıq çörək yedizdirmirəm. Bəzən olur ki 3 görürəm ki az yiyib, yaxşı yemeyib. Onda 3 kusok olur. Belə çox çörək yedizdirməmək, yeməkləri də bəlkə görürsünüz, hamısını yeməyi daha çox, çörəyi az istifadə edirəm. İndi artıq Levin yuxusu gəlir, əsnədi, kaliskasına qoyum, çıxın biraz həyətdə fırlanın, bəlkə yatar. Thank you.
Lavin yatdı, biraz oynadı, sonra kaleskada oturup tərəf elədim, biraz yatdı. Evə gəlinə yaxın yağış tutdu. Qaça-qaça gəldi, girdi evə. İndi yatıb, mən də gedim yatım. Yoldaş bəy də yatıb. Hava tutqundu, dediyim kimi yağış yağır, adam yatmaq istəyir. Yataq duraq, görüşərik. Görə bugün nə yiyəcəyik. Biz yuxudan durduk, indi mən məci bişirirəm. Süp edirəm, hava artıq sərindir. Məci supu bişirirəm. Xalabim biraz huysuz durdu yuxudan. Yoldaş bəylə hala yemək yiyəndə elə qaça-qaçla belə bu formada yedik. Bir də sizin için vegan lahmacun resepti paylaşacağım. Yəni ətsiz lahmacun vegetarianlar üçün. Bir də bilmirəm veganı bilirsiniz. Vegan ayrıdır, vegetarian ayrıdır. Vegetarian odur ki, yalnız ət yemir. Amma vegan odur ki, həm ət və ətin məhsullarını, məsələn toyuq, balıq, yumurta, süt və s. ət və ət məhsulları yemir. Bu vegetarian lahmacun paylaşacağım. Asandır və dadlıdır. Birinci mercini koyaq, sonra gidelim markete. Dayanmışıq yuxarı çıxmaq istəyir. Yoldaş bəy də kassadadır. Bravo da. Maraqlı gəlir ona, bu gedir. It's not for baby, Lavin. It's so dangerous. Bayaqdan. Yoldaş bəy, Lavin, mən. Bu dəfə yoldaş bəy yatsıdırır Lavini. Məndən o qədər alışıb ki, yoldaş bəyin yanındadır, biraz mızıldanır. Ürəyə bağırır, alışmamışam. Yoxsa yatmağa belə ağlaya-ağlaya getmir. Dedim, mən ortalığı yığışdırım, bir də dediyim lahmacunu eləyim. Ağlayır. Yoldaş bəy, Lavin, mən Lavin yuxu vaxtı gələnə kimi bayağı oynadıq. Əyləndik, onu çəkə bilmədim. Lavin yatsın, mən də ortalığı yığışdım, sonra yemək eləyim. Dediyim kimi, Lavini papası yatızdırır. Biraz ağladı, mızıldayandan sonra ağlamağa başladı. Gərək bir gün, papası bir gün mən yatızdıram, tək mənə alışmasını istəmirəm. Əslində, bəkaram, gedə bilərəm otağa yanına, yatızdıra bilərəm, alıb, yəni mən yatızdıra bilərəm. Amma yenə ağlayır. Amma özümü biraz sıxıram ki, tək mənə alışmasın. Bundan sonra gərək papası bir gün yatızdırsın, bir gün də mən yaxşı bir şey deyil, tək mənə bağlı olması. Yemək pişirməliyəm lahmacunu da, amma blenderdan keçirəcəyim üçün hər şeyim dız-dız-dız oyanacaq və yaxud da ağlayacaq mənim üçün. Deməli, bizə lazım olacaq bir ovucdan biraz çox qoz, bir dəstə petruşka, bir böyük boy ya da iki dənə belə pomidor, qırmızı biber, mən iki dənə istifadə edirəm, siz bir dənə istifadə edə bilərsiniz, yaşıl biber. Bunun 4-ünü istifadə edəcəm və 6-7 dənə də sarımsaq. Burada isə 1 qaşıq pul biber, istiot və duz var. Bir də yarım stəkan yağ və salça olacaq 1 yemək qaşığı. Və 6-3-ünü də lavaşdan istifadə edəcəyik. Bunları indi blenderdən eləyib gəlirəm. Hamısını blend etdim. Yağını da əlavə edirəm.
Ama bu artık kalan soğanı ise sumakla karıştırıp lahmacunun içine töküp yiyeceğim. İçlik böyle alındı. Lavaş ince olduğu için tavanın içine koydum. Çünkü kırağda edip sonra tavaya koyabilmeyeceydim. Mercimeğin altını yandırdım. Deməli yemək bişənə kimi lahmacunlar. Birini yedim, sıfır alınıb, sıfır. Mən də iki dəfə də eləyirdim. Çox bəyəndim, yoldaş bəy də bəyəndi. İndi sizinlə də bölüşəcəm. İkinci gün gözlərim bişsin. Deməli ona kim sual cavab eləyə biz? Bir xanım sual verib ki, ikinci evladı nə zaman istəyirsiniz? Arasında nə qədər yaş fərqi olsun? Mən həmişə istəmişəm 7-8, yəni məsələn layihə məktəbi başlayanda ikinci evlad düşünüm. Çünki bu fikrimdə dəqiq idim. Günlərdə padurqamın uşağı oldu, bizə gəldilər və Lavin uşağa yaxın gəldikdə onu sıxar, incidər deyə dəfələrlə uşağı Lavini geri çəkdim və bu mənim vicdanımı o qədər narahat etdi və fikrimdə daha da dəqiqləşdim ki, yəni 7-8 il sonra, çünki Lavin hələ uşaqdır. Sanki onu sən özü idarə edə bilərsən, hələ körpənin qayğıya ehtiyacı var, sən qal kənarda özün öz oyna kimi bu hiss yaşadım. Bu məni çox narahat etdi və fikrimdə daha da dəqiq oldum ki, ikinci uşaq 7-8 il sonra. İkinci sual belə oldu ki, necə fit qalırsınız, necə qidalanırsınız və üzünüzə nə maskalardan istifadə edirsiniz? Üzümə belə qeyri-adi bir maska istifadə etmirəm. Çalışıram təmiz saxlayım və nəm saxlayım. Əgər üzünüzdə tez-tez akne çıxırsa və bunun səbəbini bilmirsə, təmiz saxlayırsınızsa və yağlanma da yoxdursa, yastıq üzünü tez-tez dəyişin. Çünki yastıq üzləri tez çirklənir və üzümüz buna tez reaksiya göstərir. Bu da fit qalmaq isə genetikdir, ilk öncə onu deyim. Papagil belədir. Mən əslində çox yiyənəm, bilirsiniz yəqin ki, vloglardan mən tanıyanlar bilir ki, mən aşırı yiyənəm. Amma öz evimdə, öz bişirdiyim və yaxud da tanıdıqlarımın bişirdiyim, məsələn, restoranlə falan çox yiyə bilmirəm. Bir də idman edirəm, kilo atmaq üçün deyil, kilo almaq üçün. Bıraxmışdım, indi bu aralar yenə başlamışam. Çünki qış paltarlarına keçdikdə, şalvarlardan gördüm ki, artıq arıqlamışam. Lavinin dalıca yayda çox qaça-qaç oldu, biraz arıqlamışam. İndi əzələ toplamalıyam. Üçüncü sual, hamiləlikdə necə qidalanmışsınız? Qeyri-adi qidalanma metodum olmayıb, amma əti sevirəm, amma demək olar daha çox tərəvəz üstün basıb, çox yemişəm tərəvəz, həyatımda yemədiyim qədər qarpız yemişəm hamiləlik dövrümdə. Tərəvəz yəni, üstün basırdı. Dediyim kimi, yəni belə qeyri-adi, yəni yeri gələndə qazlı su da içmişəm. Necə deyim, kimitlərim olmayıb, hər şeydən yemişəm, yəni ayırmamışam, ketçapdır, mayonezdir, qazlı sudur və həkimim belə deyir, hər şeyinin qədərində yiyə bilərsəm bu formada. Cavabı ara verim, birinci lahmacunum bişdi, daha doğrusu ikinci, keçirik digərlərinə. Səbirsizlənirəm yemək üçün, çox dadlı görünür. Deməli, sonuncu sualı da cavablayayım. Lavin danışır mı sərbəst? Çünki deyir, oğlum hələ danışmır. Əslində, belə bir şey deyim. Narahat olmayın, çünki hər uşaq fərqlidir. Ola bilər Lavin, elə uşaq var 3-4 yaşında danışır, gec danışır. Elə uşaq var, daha tez dil açır. Mən Lavinlə iki dil danışmama baxmayaraq, mən düşünürəm ki, hal-hazırda danışığı yaxşıdır, sərbəstdir. Çünki iki dil arasında qalıb, həmişə mənə deyirdilər ki, iki dilli uşaqlar gec danışır, ehtiyatlı ol, elə belə. Mən qulaq asmadım. Yəni, iki dil arasında qalmağına rəğmən yaxşı danışdı onu düşünürəm. Sərbəst danışmır, iki sözdən ibarət cümlə falan cümlə qurur. Düşünürəm ki, yaxşıdır. Zamanla, çünki mən onunla çox diyaloqdayam, zamanla artacağını çox fikir verməyin, çox takılmayın. 2 yaşında danışmalıdır, 2 yaş, 3 ayında danışmalıdır, belə şeylərə takılmayın. İnşallah danışar. Çok dadlı olup. Lahmacun. Bunu sıxar. Baş beyin ağzı suyağı. Ben restoranda yiyebilmem bir saat. Çok güzel olup. Seçilmir.
bağlayaq. Rakim izlədiyiniz üçün çox sağ olun. Videomu bəyəndiyinizsə bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Abunə olmağı unutmayın. Deməli, bayaqları sağolaşdığım yerdə nömrəm niyə kəsildi? Bir daha sizə təşəkkür etmək istəyirəm. Kanalımız artıq 3000 oldu. Amma məni çox sevindirir sizin sayənizdən. Sizin rəyləriniz məni motivə edir. İnşallah gələn vloglarda görüşərik. Hələlik.